Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Trigunta Septum kanalına baxırsınız. Əsəbi-əsəbi nəfəs alan Kratosdur, o aşağıdakı Dümsiyonun oğlu. Biz isə God of War seriyasına davam edirik. Deyəcəksiniz, hər bölüm niyə başqa dil? Bu dəfə rus səsləndirməsindən ingilis dilini seçmişəm. Türk dili alt yazılı və ümumiyyətlə türk dili variantı da var. Lakin türk dilini bilirsiniz də, başa düşmürəm. Yəni başa düşürəm amma qismən. Yəni çox şey itirəcəm türk dilini qoysam, türk dilini seçsəm. Ona görə də türk dili alt yazı funksiyası variantı aradan çıxır. Davam eləyək. Bu qadın burada bizi gözləyir ki, gedin buranı açın falan dünyaya. Və biz oradan nəsə müqəddəs bir işıq götürməliyik. Gedək, gedək götürək. Ha, xiyarın şeyi yoxdur, bəs laf mağazin işləmir, yoxdur. Bizim yanımızda başqa adam olanda desən o yoxdur, gəlmir o. Oba! Nə qəşək dala buralar. Nə qəşək yerdə bura. Alheyma xoş gəlmişsiniz bəylər. Gördüyünüz kimi İşıq. Çətin görünür, az görünür. Nəsə düz, işlər düz deyil. Görürsən o işığı, o məbədin tam mərkəzindədir. Bizə lazım olan şey oradadır. Yox, yox, yox. Lənət olsun. Nə? Aha. Bivrostun işığını bərpa eləmək üçün işığın içinə girməlisiniz. Ehtiyatlı olun zırt-pırt. Dediyi kimi qız Midgardda qalmalıdır. O ölmədi, yəqin ki. Düzdür. Yox, ölmədi. Gedək. Çətin ölə deyir. Ölmədi. Təbii ki, ölmədi. Burası teleport oldu Midgardda. Ay, saha kəşf olundu. Tirin körpüsü. Bu arada ingilis dilində daha maraqlı yazılır. Rus dilində biraz adi şriftlə yazılır. Bir də qəşək yazılır. Qalxaq görək bu nədir belə? Oh! Qırdı. Balta. Nə idisə öldürdüm deyir. Aha, bu nədir? Bu bizim işimiz deyil, toparlan. Bu bizim işimiz deyil, toparlan. Yayda yə bilmirəm hansı səs tonunla day deyim bunu. Oh, sandıq. Aha, götürdüm. Bu nədir? Boy. Oğul. Eşdirəm. Nədir? İşıq uğrunda daxili müharibədən danışır. İşıq hər ikisinə lazımdırsa, niyə bölüşmürlər? Ağıllı çıxmısan əsəndə? Vabşım, şey, artıq tamah baş yarar. Hadi, dalaşırlar. Aaa, mələklərin davası. Bu müharibədir və ya onun sonudur. Uduzublar işi. Aa, işıqlı mələklər uduzub. Oo. Aha. Deməli mələklərin döyüşü müharibəsi gedirmiş bura və biz də müharibənin tam ortasında gəlmişik, ha? Aha. Olmaz, olmadı axı. Olmadı axı. Oho, nə qəşə oldu. Yeni güclərimiz deməli bunlar imiş. Qəşək. Qəşək. Oy, oy, oy. Oo, oradakını... Davay, davay, davay. Ay, cəzalandırmaq alınmadı, nəysə. Cəzalandırmaq dediyimiz maraqlı şəkildə öldürmək. Aha. Güllədə də onu. Ay, sağ ol. Şoh, bu da getdi. Nəysə, mələklərin müharibəsinə gəlib çıxmışıq. Bütün qaranlığı mələkləri var. Qara mələklər, bir də ağ mələklər. Necə də rasistcəsinə səslənsə də reallıq odur. Və işıq uğrunda bunlar deyəsən döyüşür. Fu deyir, bu nədir? Bu aradan çıxıb. Ayda, yazıq ölə bövünə. Azdılar, ey bunlar. Aaa.
Məntiqlidir. Elə bıçaq altından vurmaq lazımdır ki, hər ikisi parçalansın. Yaxşı. Nə var burada? Nəsə dedin? Yox. Hə, yaxşı. Xiyar sənəsən. Çəhimi sənə. Aha, bunun isə nənə çıxdı belə. Nədə öyle? Balaca. Aa, Muselfeym şifrəsi. Aha, iki nənəsini də götürsə, Muselfeymin dünyası açılır. Ona bax, bir-birlərini qırıblar, hamısı. Bildiğin soyqırım deyil. Gözdə o Sindridir. Aha, deyir ki, kompas qızılı rəhdə olanda hədəfin bu sahə çərçivəsindədir. Yəni, buralarda bir yerdə bizim missiyamızın hədəfi var. Oy, bu heç xoşuma gəlmədi. A, yox. Buradan vurmaq lazımdır sadəcə onu. İfso, üzək. Nə üzmək, ala? Hə, bunu tapmalıydım elə. Tapdım da, ifso, nəsinsin? Buralarda bəlkə nəsə var. Yox, buralarda heç bir şey yoxdur. Bu sindridir, o yumuşaq qəlbli olan. Leviathan baltasını gücləndirə bilərik. Gücləndir gəlsin. Qəşək. Hə, deyir qardaşıma vermə baltanı. Versən də denən ki, nəsə dedi ki, başqa cür eləsin. Yaxşılaşdırma bu nədir? Bunu resursumuz çatmır. Aha, bu nədir? Aha. Yaxşı, buna heç biri bizə bu nədir? Yox, sərf eləmirik bunları düzətmək bizə. Fikir verin, qırmızıdır hamısı. Əslində, burada o məntiqlə işləmir. Burada sadəcə istiqamət seçməlisən. Sehrə meyilli build yığırıq adamı. Build dediyimiz paltar toplusu da, belə deyək, kobud şəkildə desək. Bizim hədəfimiz daha güclü və daha dözümlü olmaqdır. Ona görə də defensedir, vitalitidir, də gücü artırırıq. Arada da bəxt varsa bəxt artırırıq. Bəxt də yaxşı şeydir həyatda. Bizdə olmayan şey azından bunda olsun. Bu nədir belə? Bu candır. Yox, bu runik nəblim nədir? Bu əsəbləşdirir. Belə baxıram, bizim üçün hələ ki yaxşı bir şey yoxdur. Sata bilirik amma nəyisə. Aha, bunları sata bilirik. Bu bizə lazım deyil onsa, bunun taxası deyilik. Bu runikdir, bu runikdir. Runik dediyimiz bizə lazımsız. Bizə lazımsız əşyalardır qısaca bunlar. Bu da dirilmə daşıdır. Yox, dirilmə daşı qoy qalsın. Dirilmə daşı lazımdır, həmişə lazımdır. Görüşərik. Hə, tökülüb sağ. Hə, hekayədən danış görək, sən nə bilirsən? Bizdən necə qavaqladın? Bizə dedilər ki, yeganə yoldur bizim yolumuz. Bəlkə sizin üçün də deyir, yeganə yoldur, amma biz düzələrin başqa yolları da var. Deyir, bu cavab deyil. Deyir, nəysə, sehirə inandı. Babşəm, sehirlə gəlmişik. Nəsə, danışır, çox danışır. Xoşuma gəlmir ondan çox danışmağa. Ha, yox, biz buradan gəldik. Mən niyə qaydıram təzdən? Buradan gəldik, bunu götürək. Qıcağına lapar. Ya, yox. Ya, prosto qabağa itəliyir. Ay, ya Allah, kömək edir o da. Nə dedin? Mən sakit susmuşdum. Həqiqətən, yaxşı. Uşaq dəli olur. Təbrik edin bizi. Uşaq giz-giz səslər eşitməyə başlayıb. Anan bu dünya haqqında danışmışdı. Bu nədir belə? Get göt görün, bu nədir? Bu sallaşır burada pox kimi. Oh! Ah, nə zor şeydir, la.
İqdrasil ağacının şehidi bu. Bunu içəndə epikdir. İçəndə ömürlük hansısa xüsusiyyətini gücləndirir. Məndə gücləndirdi. Cooldown bizdə güclərimiz arasındakı istifadə vaxtını azaldır. Belə deyim, o prizaretka dediyimiz şeyə. Ha? Mən heç nə deməmişdim sənə. Qəribədir, mənə gəl ki danışırsan. Nə oldu? Başın xarab oldu? Səslər, onları eşitmirsən? Heç nə eşitmirəm. İndi sustular. Onlar hamısı qışqırırdı. Əsəbi qışqırırdılar. Bir talpa. Həqiqətən eşitmədin, heç nədir? Yox. Onlar... Pis səslənirdilər. Zloy, zloy səslənirdilər. Hə, yaxşı səslər pis səslənirdi deyir. Evil pis deməkdir. Zloy. Nə bilim, yaman. Aha, ağ mələklər. Bəlkə salamlaşaq? Yox. Bəlkə onlara kömək lazımdır. Onlar bizə maniyyə deyil, ona görə vaxt itirməyək. Onların işi bizə dəhlisi yoxdur. Kratosa belə deyim, dəsə lazım olmasa eləyəsi deyil onu. Bu arada hara? Hə, bu yadıma düşdü. İşığı yığmağa gedirik. İşığın içinə girməyə. Oh, nə qəşə heykəldə la. Uyda. Yəni ki, o məbəd deyir. İşıq gölü. Nə gözəldir la. Ölürəm də bu belə nəhəng tikillərdən ötürü də. Ləzzət edir bu konkret. Ta zor bir şeydir də bu belə. Oxu görüm nə yazılı bura. Mənsiz. Ancaq ölüm tapasın. Mənlə bir yerdə həyatın şığını əldə eləyəsən. Amma heç ərdə run yoxdur axı. Tapmalıyıq. Geri gedək gəmin içinə. Elə bundan ötürü gəlmişdik. Yaxşı. İndi su alıb. Hara gedək? Orada belə çıxır ki, qayıtmalıyıq təzdən. Hə? Yaxşı. Heyf ki, elflər həll eləyə bilmir işini. Alfheim çox gözəldir. Amma müharibə onu məhv edir. Mavi giriş, yəqin girişdir o. Mavi qapı. Ehtiyatda al, balaca. Onlar nə qarırlar? Bu nə dala? Most öldü. Most itdi. Çöbü get. Oy, sənin! Olmaz axı belə eləmək. Nə vardılar abi? Nəysə bunlar... Haa gözlə... Gözlə gözlə onu öldürüm gözlə. Qəşək. Qəşək. Çıxar sox qarnına. Ay sağ ol. Belə deyim də əslində təxmin edirəm. Heç arada görməmişəm bunların ölümlərini. Sadəcə Kratosun tərzidir də, yəni Kratosun tərzindən biləm bu. Qət, dondur. Döşə. Qəşək. Gəlin hərəsini biraz döyək. Nə oldu elə bunlar hər tərəfdən? Bir get. Bir get. Bir get. Və vəsə, bu qədəm. Üstündən nəsə tökülmədi. Aha, burada mən dəmir görürəm. Bu nə dəmirdir belə? Bəlkə körpünü orada düzətmiyorlar. Deyəsən nəsə... Nəyisə bacardıq. Hə, nəyi bacardıq, hə, bacardıq, tökülüb. Bacardıq, hə.
Bacardık bunları oyatmağı, çağırmağı. Bir git. Bunlar hep suya zada atmaq olmur. Suya zada atardıq ölərdilər elə suyun içində. Davay, döşə döşə məzahir. Qorumuşdum axı. Aha. O partlayıcılar çox məni narahat edir. Neysə. Söyüş söymeyeyim də öyle. Oy, aha. Digit. Mister. Niye onlar bize hücum edir? Çünkü biz yad edirik. Aha, biz indi nə edirik? Körpünü bərpa edirik, yoxsa nə? Gözdə. Belə yıxsaq, runa oxşuyur işarəyə. Gərə gedək bu qum şeyinin yanına. Hop əvvəldəki. Bura nədir bu arada, belə aşağı düşmə olur. Ya yox, yox, düşməsə yaxşıdır. Ölüb eləyərik. Nədir? Nədir? Söhbət nədən gedir? Burada heç nə yoxdur. Bəlkə yenidən gedək qum çaşqasına baxaq. Kasasına. Elə ona gedirik də biz də. Sadəcə baxmaq istəyirdim, görüm ətrafda nə qalıbdır. Ətrafda heç nə yoxdur. Maraqlıdır. Heyf ki elflər deyir, işini yola qoya bilmir də, yəni müharibəni. Əy, də eyni şey deyirsən, damıq. Sən uşaq gözündən baxırsan. Müharibədə döyüşçülər üçün yeganə gözəllik qandır. Aha, elflərin işarəsinə yığılır bütün bu tikililər. Fikir verirsiniz, buradan həqiqətən də hansısa bir hərfi oxşuyur. Çək görüm onu. Nə oldu, Malcik? Pentargin zad verinmi? Yenə səslər, amma bu dəfə fərqli səslər. Daha az əsəbi. Onlar kömək istəyirdilər. Yəqin elflərdən söz gedir. Biz işıqlı üçün gəlmişik. Mənə vecimə deyil, onu nə istəyirlər. Deyər anasla, sənin heç nə vecimə deyil. Nəzə demək istə, nə? Yox, deyir, heç nə demirəm. Yazıq uşaq. Bu nədir, deyir. Mən də deyirəm, bu nədir tapdığımız? Nə tapdıq, deyir. Nə tapdıq? Nədir o ilə? Oba marketin ambarına oxşur, nədir bu? Mən anamın səsini eşitmişdim, deyir. Mümkün deyil axı. Reus. Ey, Atres, sakit dur. Bu nədir, ala? Rrrr, çumça, rrrr, baba, rrrr, ha-ha. Gəl bura, amara kukarela, inşallah. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, yaxşı dedim. Ala, şak, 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 digit. Qəşək, şak, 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 şak. Ala, binəndə burdan şak sənə. Aha. O, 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 o. Partlayıcıdan qaçmaq. Septem, partlayıcıdan qaçmaq. Bu bir. Qəşək. Bu Kratosun tərzi mənə xoşdur, həqiqətən də. Yəni, rəqiblərlə dalaşmaq tərzi, rəqiblərini öldürmək tərzi. Ayda, əlim dəydi, səhv elədim. Nəysə, yox. Aha. O! Gördünüz, Atrey bizə kömək eləyir. Köpoğlu nəyisə öyrənib axır ki. Burası da canım getdi, alay, öldüm ə, öldüm ə. Amma bizi diriltmə daşımız da var da, yəni bizim diriltmə daşımız var, yəni bizi dirildə bilər hələ də Atrey. Amma deyəsən, lazım olmayacaq, çünki... Oh, qəşək, daha sürətli olduq, yoxsa mənə elə gəlir. Digit. O uça bilir axı, o niyə uçmadı, o xiyardır.
Qanadı var istifadə eləmir. Başı var amma oxumur. Aha bu nədir belə? Ha bu tərəfdən qalxır. Bu nədir belə? Ha yuxarı qaldırır. Aşağı salır. Aha, başa düşdüm. İndi qəşəng sual. Mən o bir tərəfə necə keçə bilərəm ki, oradakı sandığı götürüm? Mən oradakı sandıq lazımdır. Sandıqdan əlavə olaraq 3 dənə room var. 1, 2, 3. Amma heç birini görməmişəm. Atrey, arxamca. Arxamca, köpoğlu. Burada nəsə var, burada nəsə var. Bu nədir la? Bu nədir ki indi belə? Açacam hamısı tökülüşəcəklər üstümə hə? Hazırlaş. Hazırlaş. Nəyə hazırlaşım la? Elə budur bir dənə. Səsi hardan çıxır bunun? Aha, düzgün deyil. Başqası hanı bəs? Elə xırt-axırt səs çıxarır, bə hanı özü? Aa, bu yandan eləməliyəm bunu mən necəsə. Ya yox. Deyəsən başa düşdüm məntiqi. Belə eləyirsən, belə eləyirsən. Belə də eləyirsən, burdan bu açılır, bəli. Mən dahiyəm, mənim məntiqim IQ level'ım 4 hərflidir, 4 rəqəmlidir. Bu nədir belə? Ağır runik atak. Qəşəng bir şeydir, amma bizim indi əlimizdəki daha yaxşıdır. Bu nədir bu havadakı? Aha, pul. Aa, orada yenə var. Nəcə bunu mən görməmişdim girişdə. Aha, yenə pul. Burada nə var? Bayaqdan bu xiyar burada deyinirmiş öz-özünə. Xırta xəb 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 xəyil. Burası da mən buranı... Aha, buradan gəlmir, keçmir. Nəysə, siz orada deyinin öz-özünüzə. Bəlkə davam edək. Bəlkə soxasan içə nə? Aşağı düşməliyəm, başqa yolu yoxdur. Aşağı düşəndən sonra bir də təzdən qaydacam yəqin ki, bura. Belə düşək. Aha, təxmini belə saxlamalıyam. Görürsünüz o işarəni orada. Fikir verin, aşağıda orada işarə var. 1 2 Üçüncüsü hanı? Üçüncüsü oradadır. Üçüncüsü oradadır. Oho. Çox bizdi, biz nəsə. Ay, necə eləyə ya buranı? Bu buranı qaldırır, daha doğrusu salır. Qaldırmaq var bəs. Bu salmaqdır. Bəs yoxdur qabağa qaldırmaq. O tərəfə necə keçim? Buradan mən nəsə atmalıdır ki, mən o tərəfə keçə bilim. Bəlkə arxa tərəfdən giriş var. Hoppana da bilmirik, oğraş. Ki, tullanım oradan şey deyim.
Buranı yoxladıq da, burada yox idi keçid. Ya buradan var belə keçid. Yox, buradan keçid yoxdur. Bəlkə bu tərəfdən var. Biz nəyisə qaçıtmışıq. Yox, bu tərəfdən də giriş yoxdur. Ayda, sandığı bıraxmalı olacağım, deyəsən. Başqa yəni nə yol var bunun? O oranı bildiyim, buranı bildiyim. Onsuz da biləcəyimiz yer də yoxdur. Orada maksimum ox üçün yer var. Bir də aşağı yaxşı gəlin, aşağı salaq da bunu. Gəlin bunu aşağı salaq. Bunu, buna əllə deyə bilərik. Bu bir. Bu da iki. Aha, bayaqdan buna görə əziyyət çəkirdim mən. İkisini qırdım, bir dənəsi qalıb da. O bir dənəndə. Necəsə eləmək olmaz, o ora düşsün. Ayda, şeytan deyir burada bir dənə fiziki hərəkət istifadə elə. Va belə bir şey. Burası da nə dərəcə alınacaq bilmirəm. Əslində alına bilər. Gəlin cəhd eləyək. Ataq bunu bura. Ayda, düz qaydırı. Düz yox, siz milli altında qaydır. Qəşəy, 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 ləzzət elədim. Çox ləzzət elədim. At. Qəşəy, alma, alma, super. Yaxşı ki, bıraxmadım. Yaxşı ki, bunu keçmədim. İndi isə düşmək vaxtıdır aşağı. Orons da qaydanmayacaq, nəsə. Düş görüm, düş, düş, düş. Aha, bunu belə. Bunu elflər tikibsə, bunu hansı məntiqlə tikiblər elflər? Buradan belə. Bunu deməli belə eləmək lazımmış. Bayaqdan özümü cırıram, bunu satacağım lazım deyə mənə. Runik bir şeydir, runik əşyadır. Runik əşyalar istəmirəm. Mən daha çox gücə və cana dayanan şeylər istəyirəm. Ki daha çox döyüşək, nəinki sehirdən istifadə edək. Aha. Gedək, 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 gedək. Atırı yoxsa orada başı xarab oldu bizi gözləməkdən. Öz-özünə səslər zadı işdir, danışır. Sən səhv idin deyir. Qızmısan əsən? Deyir, anamın səsini heç kimlə səhv sala bilmərəm. O da deyir ki, bala, day, anan yoxdur da, yəni, bəsdir də, yekə oğlansan. Bu nədir? Sandıq. Aha, gördüm. Sal görüm aşağı. Murat, mən sandığı bıraxaram səncə. Sandığı gördü septim, sandığı ələ keçirməlidir. Çünki sandıqların içində qəşən şeylər olur. Həm də ki, sandıq açmağı xoşlayıram. Kim xoşlamır ki, sandıq açmağı? Bu nədir? Nadir. Nadir yaxşılaşdırma. Prosta mən bunu harama soxacam? Bunu mən harama soxacam? Budur da. Görsünüz 59 saniyə 30 saniyə. Bu belə bir şeydir. Mənə belə bir şey lazım deyil. Mənə belə şey daha sərf edir. Bu. İki ətrafdakı hamını dondurum. Orada lazım deyil. Çox da şey.
Taxta. Hə, bizdə olan budur. Bu nədir? Hə, bu heç, bu bunun vitfasonudur. Bu nədir? Uşağın, hə, uşağın oxuna əlavədir. Burada bunu almışıq. Bacarıqlar. A! 3-cü səviyyə ilə yeni bacarıqlar açmışıq. Prosta çatırmı bizim ona imkanımız? Ah, bu lazımdır. Bu bası saxlayıram hədəf seçmək üçün de. Eyni anda 3 sənə hədəf seçə bilirəm. Qəşəng. Xəritədə nə oldu? Xəritədə nəsə işarələr qoyulub. Aha, yaxşı. Oyunun yarısını keçmişəm. Yaxşı, zarafat edirəm. Oyunun bu boyda oyunda getmişəm. Hələ indi mən öyrədir xəritənin idarə edilməsində istifadəsini. Qaytar görün bunu mənə. Buradan belə gedək. İndi bilirsiniz nədir bax. 1 2 belə işarə seçə bilərəm. Prosta burada məqsədə yönlü deyil deyə seçmədi. Güzgüdə görünürəm. Bu arada oyun yaradılmasında ən çətin məqamlardan biri güzgülərdir. Ona görə də güzgülərdə əks olunmayan qəhrəmanlar görəndə oyun yaradanları qınamayın. Çünki həqiqətən də yansıtmaları düzeltmek çok çetin prosesdir ve çok talepkar prosesdir de yani video kart gücün ay senin ananı kişilikten deyil axı əsəbləş at baltanı qəşək qəşək siz mənim oğlumu bulat şeylamsınız sizin mənim ağzınızı üzünü gözünüzü neysə döşə, döşə, döşə. Kratos əsəbləşdi. Gəl, gəl bura. Sizin mən ananızı ağladım, siz baxın. Sizin işığınızı sizin götünüzdə söndürüm, siz baxın. Aha, mən oraya nətər tullanım. Hə, bunu qaldırım. Hazırlaş, ey gözdə oğlum. Tələs. Tez, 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 davay, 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 barmağım qırıldı. Oğlum, qaraç. Baltamı vermir, uğraşa bax. Krallardır bu bunları. Gözdə sənə kralın. İndi mən kralı göt çıxardım, siz də baxın. Əsəbləşmə, əsəbləşmə. Ki qırıq, əsəbləşmə. Bunlar güclənir, get-gedə. Allah, mən də bacarım. Digər. Fikir verirsiniz, düşmənin üstündə balaca oy. Nəysə düşmən getdi day. Sağ ol. Aha, yeni güc ala bilirik deyir. Nəcəb, ha pulumuz çatırıcı. Bu nədir? Leviyafanın qəzəbi. Qəşəy, bu nədir? Ha, bunun için bu lazımdır. Bunu da açmamışam. Bu məncə lazımlı şeydir. Bunu götürək. Zirehi gələn dəfədən qaldırarıq. Yaxşı. Qəşəng. Yuxarıda nə var? Yuxarıda heç nə yoxdur. Ala, nə acəb Odin şeyləri yoxdur? Qarğaları. Bayaqdan baxaram. Ha, buradan keçə bilmirik. Heyfdir, cadugarın yay kömü eləməyəcək. Bəs mən elə bildim, sən öyrədim cadugar. Bura nədir belə? Səncə cadugar sağdır. Çox pis olar, bizə görə ölürsə. Ölməyib da, sakitləş də bu. Aha, o eləyə bilmirik, bağlıdır.
Aha. Aha. Bax. Aa, məbədin mavi qapıları. Amma deyir onu o bağlayır. Neyse, alınmadı. Gəlin onda belə eləyək. Gəlin qayıdaq geri. Bu tərəfdə nəsə qalıb mən elə gəlir. Yəni məncə bu tərəfə getməliydik. Ya yox. Aa, sandıq var hala burada. Aha. Və bunları nə tərb məhv eləyirlər? Nə qərbə şeydir bu. Aa, onları necə məhv eləyirlər bilmirəm. Yəni ki, hələ ki onun üçün silahımız yoxdur. Ha, burada gedə bilmirik. Bəs hara gedirik? Ha, onda düz getmişik. Biz belə çıxır. Ha, düz gedirmişik. Qayıtdım. Loxam, yuxarıdakı xəritəyə baxmaq lazımdır. Baxmıram. Atrey, yanıma gəl. Dur, atana çay gətir. Nəsə, yaxşı düşü zarafatlar eləməyim. Aha. Bunu da nə eləyək? Necə eləyək? Aha. Qılıncı xoşlamadı. Qılıncı... Qılıncı... Ay da qılıncı deyirəm həmişə. Balta. Düş görün, bura düşmək lazım. Bu nədir? Hə, bu yuxarı qalxmaq üçündür. Aha. Bunu da bir dənə bucaq altında eləmək lazımdır bu qədər. Если обрубить часть, мост должен появиться. Aha, bir hissəndir. Vursaq. Aha, deyir köklərinin bir hissəsini kəssək aça bilərik də mostun körpünü. Gördünüz, bunu partlatdıq. Körpün yarısı açıldı. Qalan yarısında belə parçalaya-parçalaya gedib açmalıyıq. Aha, buradan ara, hə, buradan bura. Bu nədir la? Köpənək zad nədir? Aha, indi burada hücum eləyəcəklər deyir. Suda, suda, hə, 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 hə. Cekçan. Tak. Buna silahları nə var bunlar? Silahları təzələnib. Aha, kim? Hardan? Necə? Hardan? Sən qızmısan, hə? Qəşək. Oy, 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 oy. Kör ol. Belə. Sonra. Sən niyə öz altını atırsan, hala? Lompa ket. Aa, kör oldum. Bu iş. Nə qəşək tema dala. Bu nə dala, qədim. Daşı necə öldürmək olar? Ay, dondurma! Oy, nə qardın ola? Çox sağ ol, balaca. Bunu ancaq belə. Bunu ancaq belə. Sən elə çırp, mən də belə. Oy, nə qardın ola? Aha, məncə başına çırpmaq lazımdır. Aydas. Bu bildim. Bildim nə qarmaq lazımdır. Görürsüz bu daşları. Oy, nətər oldu? Nə oldu? Ay, öldüm ala. Gəl dirilt məni. Qəşək. Reanimasiya. Yəni, mən tutdum temanı. Ay, öldüm ala. Yox, məni tək qoyma. İkinci ölümümüz xeyir uğurlu olsun. Aha, yaxşı, bunlarla yenə dalaşmalıyam. Bunlarla dalaşmaq lazım... dalaşmaq nədir? O daşla dalaşan vaxtı...
onun o ortasına şey eləmək lazımdır. Türkün məsəli. Balta ilə vurmaq lazımdır ki. Ta o bir yuxarıdakı anı. Zundura bax. Zundura bax. Bu da belə. Aha, indi qədimi poxla dalaşmalıyıq. Daşı necə öldürmək olar? Belə eləyəm, ən yaxşısı odur. Oy, kör oldum ala. Belə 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 belə. Belə belə. Bunun yolu budur. Aha! Qəşək. Ha, belə belə döşə, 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 döşə. Asan yolu var imiş. Sizdə mən bayaqdan əziyyət çəkirmişəm. Xiyara bax. Ala, get. Deməli onun asan yolu var imiş öldürməyin. Sadəcə mən diqqətsiz deyilədim, oxumadım deyə köməyi. Ona görə də uduzdum, öldüm daha doğrusu. Ay, kör elədim mən, gəl bura görüm. Zəhləm gedir belə şeydən. Digit. Vso. Hamısı öldü. Əla. Nə verdi mənə burada qənimətlərdən? Aha, bu. Yaxşı, bu qəşəm bir şeydir. Bunu götürdük. Qara iflərdən zərbələri zəiflədir. Bu nədir? Nə verdi? Aha. Bu nədir? Nəysə, bundan hamısı material idi. Bu nədir burada bizə? Aha, zəif, runik atak. Yox, yox, yox. Təsvirindən belə başa düşdüm ki, bu dənə baxaq da nədir. Təsvirindən belə başa düşdüm, lazımsız şeydir bizə bu. Bizdəki nədir? Açığı deyim, bizdəki daha faydalıdır indi. Gördün, əhatə eləyirlər, bir də vurursan onu, hamısı donur. Aha. Davay, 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 davay. Birinci dondurmaq lazımdır, qəşək. Şart. İndi vso, məncə kökünü partlatdıq day bunun. Vso, körpü yerindədir. Yuxarı qayıtmalıyıq. Aha. Qəşək sual, rahat yolu var bunun. Aha, burada deməli yer açıldı. Aha, deyir təkcə körpü yoxdur onlarda. Bəlkə liftdir bu. Və deyəsən düz dedim balaca. Ayda ildə bir dəfən düz deyirsən. Halal olsun. Uyda, nə babat deyir bu məbəd. Mavi qapı, biz hədəfdəyik. Hədəfə gedirik, hədəfə yaxınıq. Gedək. Ayda, burada da çıxacaqlar dava. Qapı. Deşi yoxdur. Bu pisdir. Bu pisdir, deşi olmamaq. Kratos əsəbi, Kratos əsəbi. Hə, sığalla açılacaq. Bu qapı açılmayacaq. Hey. Onda qapı nə yazır burada? Hey. Başlayın. Gedək, başqa yol tapaq. Xiyar, sən nəsən? Başqa yol nədə, ala? Aha, yenə deyir, hə, bunu deyir də. Bunlar 1, 2, 3-cü sardadır. Haradasa deyir, sandıq var buralarda. Aha, gözəl.
Tamam, все, kaçar. 1, 2, 3. İkincisi oradaydı. Ha. 1, 2, 3. İyi, все. Sandık açıldı. Ne var burada böyle sandıkta maraqlı? Qəşək. Spartan gücünün üçüncüsü boynuzu. İndi daha çox Sparta gücündə qala bilirik. Sparta əsəbində. Əsəb rejimi deyək de ona sadəcə. Əsəb rejimində indi iki rejimində indi iki dəfə qala bilirik. Bir dəfə küt-küt qala bilirik. İndi bir dəfəndə çox. Yaxşı, gəlin buradan davam edək. Ah! Cücə buradadır. Cücə buradadır. Bu nədir bə? Nağıl ki... Bu, siz bu köyün qədimin nağıl kitablardır. Groa adlı nəhəng sehirbaz. Qadın. Yuxusunu nəsə görüb. Odin onu öldürdü kitaba görə. Ooo, qədim əfsanələrdir. Yaxşı. Həh. Ooo. Qədimi öldürdünüz. Hə, nətər idi? Çətin idi? Hə. İfsio, deyə biləcəyim budur. Hə. Qəşək. Qəşək. Hə, davay, iş görək. Görək. Aha. Baltanın... Aha, baltanın şeyi. Nə də bunun adı? Tutacağı. 24 min pulum var. Qoruma, can, amma gücümdən 2 dənə azaldır və bəxtimdən azaldır. Bəlkə bir dənə bundan qoyaq. Bu nə verir? Urnik. Gəlin bunu götürək. Gəl. Yox, bu yox, bu yox. Bu. Qəşək, bir dənə bunu tikə, daha doğrusu baltaya qoyaq. Aha, qəşək. Dayan, indi uşaq bizi bir dəfən dirildibdir. Bəlkə bundan alaq, amma varımızdır. Upgrade eləmək, artırmaq. Resursumuz çatmır. Köməkçi olduğuma görə şad oldum, mən də şad oldum. Yaxşı, gözlə görün bəs, bura... Hə, bunun üstünə heç nə taxmaq olmur. Elə bildim, bura nəsə taxmaq olur. Taxmaq olmurmuş. Taxmaq olmurmuş, yaxşı. Davam eləyək. Buradan belə. Biz də bayaqdan əziyyət çəkir deyə şeyə keçmək üçün. İçəriyə. Biz içərdəyik. Ya, nə yaxşı dedin, hə? Xapatuya, gəldi, söydü, getdi. Durduq yerdə, heç nə. Xatapatuya zad elədi, getdi. Bu nədir? Dayı, bilmirəm, nə elədim. Bu nədir? Hə, düşmək. Hop. Hoterobadi! Ataparatapata hamzi! Aha, təbii ki. Nə oldu? Biriniz kör eləyirsiniz. Biriniz ağardısınız. Bax, mən də bacarıram. Mən də belə bat. Uff, nə babat deyidə. Bir get. Ay, nə pis qaçdın, ala. Get. Aha, mən bunu niyə avtomatik istifadə edirəm? Avtomatik istifadə eləmirəm. Mən sadəcə əlim öyrəşib deyə eyni düyməni sıxıram hər dəfə. Mən daha çox kömək eləmək istəyirəm. Mən daha çox kömək eləmək istəyirəm. Arada səhv salam bunların tərcüməsini.
Bu pox buradan getməyəcək. Ayda çox pis. Bura bizə başqa bir şey lazım deyə bunları qoparmaq üçün, dağıtmaq üçün. Aa, bombası saxlayanda atır baltanı. Qəşəng. Qəşəng, qəşəng, qəşəng. Göydə nəsə yoxdur bizim vurub sal. Aa, tana da buradan sala biləcəyimiz şey var. Bax. Əla. Ha, buy. Buy. Biz arada bir dənə sandığı bıraxdıq. Yəqin orada da belə bir şey var imiş. Nəysə, yox. Nə verdi mənə? Material. Stroy material verdi, başqa heç nə. Amma stroy material da lazımdı, yəni. Bilən bunu. Arada yaxşı şeylər tökülür onun içində. Getdik. Bu nədir? Aa, gəldilər. Aa, deyir onlara. Bax. Şo, elə bir dənə canı var bunların. Zordur ki. Ay, düyməni səhv sıxdım. Sənin... Di get. Lazım idi sağ qışda marozuna. Oy. Aa, bu xiyarlar partlayır axı. Yadımdan çıxmışdı. Ay, səni! Oğraşa bax, soma mehnətər get də. Soma mehnətər çəkil də. Nə pisçim də qaldı, ala. Mən də kişi döyüşürəm orada. Aha, bu nədir? Məbədin gəlib dibinə çıxdıq. Oho, bu nədir? Nə yazdı bunun içində? Nə yazdı bunun içində? Desənəm, nə yazdı bunun içində? Qaranlıqdan işığı qoru. Nəsə deyək, pis qorudular. Ağıllılıq eləmədə, yekə başlıq eləmədə. Buradan başqa hara? Ah, ora tullana bilərik. Tullanmamışdan əvvəl gəlin görək bunu hardan azad eləyə bilirik. Məncə buralardan bir yerdən də hardan çıx. Aa, atana bax. Yox, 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 yox. Deməli, orada başqa bir şey də var. Mənim görmədiyim. Aa, iki dənədilər. İki dənədir. Hoppamalıyam bu tərəfə. Və bu tərəfdən bunu vurmalıyam. Daha gördünüz iki dənə. Hətta iki də deyil, üçdür deyəsəm. Ha, üç. Uşaq öz başına get tutarıq. Qoyun deyə konkret. Nəsə, gəl birinci bunu götürək. Sandıqlar vacibdir. Bacardım. İndi bir dənə də sirri çözmüş olduq da. Yəni, gördük ki, sandığı o fırtılıq bağlayır. Deməli, haradasa o şeylərdən var. Yumru köklərdən onları vurub dağıtmaq lazımdır. Və adətən gizli şəkildə olur. Aha. Buranı keçdik. Buradan belə. Buradan belə. O nədir? Hoppan. Aha. Gəsən də. Aha. Köhnə versiyaları, ya da doğrusu köhnə bölümləri oynayanlar varsa, yəqin ki, xatırlayır ki, balaca çağa kimi danışır, yox. Xatırlayırsınızsə, Kratos belə çox gedir. Daha doğrusu, belə divarlarla çox gəzir. İşıqlı elf. Niyə onu öldürürlər? O heç nə eləmədi axı. Nə bilirsən? Oydu, nə vardılar? Üçü təhlədi prosta. Onun seçimi odur, hər hamının öz seçimi var. Nəsə, uşaq bizdə şeydə, deyir, bəs niyə günahı yox idi axı onu, niyə öldürdülər? Deyir, onun seçimi odur, özü bilər. Nə bilsən, günahı yoxdur. Aha, gedək. Gəlin görməyəm.
dikkat edin. Aha, qumbaran gelmem ayağımın altına atsız ki. Olmaz axı, kişilikdən deyil axı. Dikkat. Kor elədim mi sizi? Qəşəy, buna baxın, Atrey oğlanlığı artıb Atreyin. Atreyin oğlanlığı artıb, xoşuma gəldi. Atrey daha faydalıdır, buna bak, arada başlarını qatır. Aha, aha. Çox pis yaralanmışsan. Nə yaxşı dedin, hə? Hiss eləyirəm də yəni. Oh. Gəlin belə eləyək də. Hop. Nə qardım bilmədim amma hamısı pux kimi uçdu getdi o tərəfə. Düzdür pux uçmur amma yenə də siz başa düşdünüz mən nə demək istəyirəm. Gəl. Davay, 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 dondur, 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 dondur. İyi getdi. Qəşəş. Daha çox körpü peydə oldu. Bu arada bu balta yoxşur, böyük balta yoxşur. Mjölnir oxşur, biraz... Aha, zəhləm gedir bunlardan. Nə qəşək balta da, ləzzət edir. Nə bax? Heç mən demirəm, özü vurur onları qaytaranda. Fikir verin, döşədikcə balta işıqlanır. Qəşək. Ayda, ay içinə pox. Mən də bacarıram, bax mən də belə şey eləyə bil. Ay, öldüm hə. Kömək elə, xiyar. Getdi. Gözünü çıxar, qəşək. Ayda, mən ağarım ha burada, çox belə şey olsun. Yox, balaca pox partlayır yenə. Qanadlı pox. Bizdə, bilirsiniz də, rəqiblər 3 yerə bölünür. Qanadlı pox, güclü pox. Bir də prostoy pox. Aha, aha. Hardan, hardan, hardan? Az fırrada. Elə bomba şey fırlayır bu da. Qəşək, elə bunu yoxlamaq istəyirdim bayaqdan. Sən mənə blok tutan çıxmışsan, bozduq. Vso. Qutardılar. Bir dənə qaldı bu kök, yoxsa yenə var. Bu üçüncü kökdür da, belə başa düşürəm, hə? Üçüncü kök, xatırladığım qədər. Bu nə yaşdı? Aha, bu körpünü açdı. Aha, deməli yenə var. Deməli yenə var. Uşağın danışığından belə başa düşdüm ki, yenə var. Başqa havada nəsə var mı? Yox. Babat pul tuturaq, ha, böyle göydən vurub şeyləri salmaqla. Aha, qabaqda cam var, qəşək. Qəşək. Ay da, neçə dənədilər, hala burada bunlar. Çoxdur ya bunlar. Ayda bunlar dəhşət çoxdur. Buna bax. Давай поищем свет где-нибудь ещё. Нет, погоди минутку. Ayda, konkret tapmacadır. Со мной, Атрей.
Bunu elə bucaq altından vurmaq lazımdır ki konkret də yəni. Yox, bildim. Bildim. Burada ardıcıllıq söhbəti var. Aha, bu ikisi bağlıdır. Bu üçü məncə bağlıdır bir-birinə. Bu üçü. Düzmü tapdım? Bəli, hə, düz tapdım. Üç tənəsi bir bağlıdır. Üç tənəsi də bir bağlıdır. Aha, çatdıramadım. Yaxşı. Aha, bu üçü bir. Qalır buradakı üçü. Deyirəm də, 9 dənəsini eyni anda vurmaq qeyri mümkündür. Məğarisən, hə? Bu, Begavoy daraşqalar kəşf olunmamışdan əvvəl insanlar. İbə belə qaçırlar, prost divara dirəni. Və, ay kişi. Kişi qırığı, şey eləmə. Orada heç nə yoxdur. Ay kişi qırığı. Nəsə yaxşı ev yox. Yolunu taparsan da yəqin ki. Atrey. Atrey. Gəl bura Nista, gəl. Gəlsən mi? Demək yenilişdi qaldı. Xiyar sənsən. Bura gəl. Niyə də? Nəsə bunu yazmaq lazımdır. Ha, şə belə getdi. Bunu yazmaq lazımdır developerlərə ki, belə bir bug var orada. Mən elə gəlir ki, bura gəlmək olmaz. O da deyir, soxçu və. Soxçu və. Kratos onsuz da bir növlə sözü var, soxçu və. İşdirdin. Hazır ol, yanımda ol. Diqqətli ol, hörmətli ol. Как мы заставим его стать Беврёстом? Ведьма сказала встать в него. Когда? Когда её выбросил из этого мира. А? Почему я не слышал? Ты думал о её безопасности, а не о нашей цели. А это плохо, да? Если одно мешает. Ой! Алмазаха белелемек. Тихо. Я держу. Сос. Давай, пыцахла. Кащай, алнын ортасында. 10 evi deyə Allah bilir. Günə kişi balaca otaqdır, bir otaqlı ev. Novastroyka. Çey. Bu deyir ki, bəs işıq necə bir burası olacaq? Uşaq soruşur. Deyir, əşinə içinə girəndə olacaq. O deyir, nə ara? Onu hardan bilsən? Deyir, şey, cadugər deyir. Cadugər hara dedi ki, mən eşitmədim. Hansı, nə vaxt? O deyir, onu sovurub o birisi dünyaya qaytaranda. Deyir, ona qulaq asmadın, onu eşitmədin, çünki sənin fikrin onun sağ qalmağındaydı. Bizim məqsədimizdə yox. Deyir, fu, yapışqandı. Bağarsağın içində gəzirik də. Bir dənə də. Get də, uşaq pox oldu. O, aşağıda itlər görürüm. Işıq, soğ çivə də. Da, cəl ucə blizqə. Uy, da. Ты понял? Nə qədəmdilər, Düzdür, hədəf yaxındır, amma deyir, ehtiyat lazımdır bizə. Ehtiyatda olmaq. Nə qədəmdilər, bunlar? Bunlar bir-bir gəlsələr mənlə dalaşmağa. Uy, da. Вот, будь готов. Когда начнет рушиться, надо будет действовать быстро. Neyse, bunlar bir-bir qırırıq. Şimdi pox-poxa qarışacaq. Bak, diqqətlə baxın. Hoppa! Diqqətli ol! Ehtiyatlı ol! Aşağıda nə var? Всё, arxamda dur və qoru məni. Zülfiyə nədə la? Bir dənəsi Zülfiyə dedi, konkret eşitdim də. Zülfiyə varsa kanalı izləyən salamlar sənə burdan Zülfiyə. Hə, bunlar hamısı cavandı ki, hə, bunlar cavandı.
Bunlar hamısı cavandır, bəbişdilər bunlar. Buna bax. Prosta səpəliyirəm sağa sola. Давай, döşe, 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 döşe. Тут много целей, не промахнешься. Bunlara bak, bunlar doğulan, təzə doğulu bunlar hamısı. Doğulan kimi döyüşməyi öyrəniblər. Gəl, belə eləyək də, belə eləyək. Belə eləyək hamısını dağdaq tökək. Mən elə gəl ki, burada başqa şey eləmək lazımdır. Mən prosto dalaşıram bunların. Ya, yox. Döşə, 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 döşə. Yox, düzdür, düz gəlmişəm. Bura gəlməliydim. Bunu dağıtmalıydım. Vabşi, bunların yuvalarını dağıtmağa gəlmişdi. Gəlmişkən yuvalarını da dağıtdı. Ama siz Kratos tərzində deyilmi bu? Gəldiyin hər yeri dağıtmalısın. Qonaq gəlmişik bunların dünyasına. Hələ dünyasını dağıdıb çeviririk. Aha. Bəs bunların kralı hanı? Bunların kralını da elə bil öldürməliyik. Ya yox. Kralı çünki bizi mazq eləyib. Yox, yox, nə yox. Oho. Oho. Rasata. Gözəllik. Gözəldir. Ah, vəsə, işığı bərpa elədik. Poxa-poxa qatmışdılar, işığı bərpa elədik. Bütün məbədi bərpa elədi işıq. Buna bax. Nə zor oldu la? Pogodi. On gözdə o oxuyur. Mahnı oxuyur. Ya slyshu. Eyo gol. Mən onu eşidirəm. Mən demişdim axı, o ordadır. Deyiş, səncə ordadır? Hə, ordadır. Transformatordur elə bil. Çox ağrıdır. Aha, demək işığın içinə girəməyəcək. Жди здесь. Gözdə burada. Жди. Amma mən gözdə burada. Bilirsiniz o uşaq uşaqdır hələ. Biz isə tanrıyıq. Hər ehtimala qarşı ala. Özü boydadır ona bax. Mənə versəniz baltanı. Hə, tökülmüşdü elə sənə. Müvəqqəti verirəm. Hədiyyə deyil. Sağ ol. Aha. Davay, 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 davay. Sox görüm bir brostun içinə. Aha, sovruq çəkir bizi içəri. Bura nə dala? Bu nədir? Ay, tökü, ay, getdi qum. Ey, qum nə idi la? Şey. Toz, toz nədir? Kül. Arvadın külü. A, arvadın külü yol göstərir. Xahiş eləm, qayıt. Sən bizi burada tək qoydun. Onunla. Atreyin danışığıdır. Amma o həmişə gedir. Və heç vaxt yaxın ya yoxdur. Mən ona lazım deyiləm və lazım olmayacağım. Aa, Trey'in düşüncələrdir. Daha doğrusu, əvvəl düşündükləridir. Aha. Mən onu tanımıram, o da məni tanımır. Və tanımaq da istəmir. Mən güclüyəm, mən ağıllıyam, mən göründüyü qədər deyiləm. Mən daha yaxşı bilirəm. Bu nədir la? Torun heykəli. O mənlə danışmır. Mənə heç nə öyrətmir. Sən öyrədirdin, o yox. Bu nədir ala, balıqlar niyə buralardadır? Düzmü gedirəm, babşi? Məncə düz gedirəm. Amma bunu ciddi demirəm. Sən bilirsən axı, mən onu sevirəm. Bilirəm ki, yaxşı ola bilər. İstəyirəm, yaxşı olsun. Atasını sevir. Atası bu qədər axmaq olsa belə, nə qədər cındır olsa belə,
Atasını sevir. Deyir o cəhd eləsə mən də cəhd edəcəm. Ay Allah. Yaxşı Atrey, sən qulaq astım. Mən Kratosun yerində olsaydım əriyərdim. Daha yumuşaq olardım. Tərifləyərdim arada uşağımı. Hə, bu özü gedir indi. Bıraxdım klaviyaturu. Fey. Gözdə. Qayıt. Yox, yox. Nə qardın? Niyə onu elədin? Mən səni xilas elədim. Ha, təliyə düşmüşdün, oğul. Mən sadəcə... Ah, Kratos elə bilir ki, sadəcə bir neçə saniyəlik gedib. Amma sən demə vaxt keçiribdi, xeyli. Sən mən yenə attın, getdin, yenə. Amma sənin vecinə deyil axı. Mən... Mümkün deyil. Ayda, uşaq tək başına bunları bitirmiş ki, burada. Onlar gəlməmiş qaydaq. Ümid edirəm, tapdın axtardığını. Sən demə, Kratos saatlarla orada çərdəymiş. Və yazıq Atrey burada qırışırmış bunlarla. Ona bax, nə qədəm öldürüb. Uyda, nə qədəm öldürüb, ə? Allah, mən özüm öldürə bilməzdim, bu oyda. Malçik, tvoy luk. Ver görüm yayını. Давай-ка. Tut görüm. Ha? Qəşək. İşıq oxlarını kəşf elədin. İşıq kristallarına hücum eləsən. Körpə yaranar. O mayi komandi. Выпусти стрелу в камень. Əmrim, əmr verən kimi. Yandır. Qəşək. Qəşək, indi yeni gücümüz var. Qayıda bilərik. Davay, gedək. Aha, pilləkən deyir, təmiz çöküb. Qabaqda kristal var. Ümid edirəm ki, kömək edəcək bizə bu axmaq dünyadan getməyə. Mən də ümid edirəm. Bu nədir belə? Bunu bura qoyanda nə olur? Nə qardım? Düzmə elədim vəbşə. Deməli, orada yuxarıdan vurmaq lazımdır, onu yuxarı çıxmaq lazımdır. Bəs bu nədir? Ah! Birinci daşı ora apara bilərim. Gözdə, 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 gözdə. Gəl bura. Yekə lampışqa da elə bil. 25-lik. 25-lik deyim o balaca lampışqalar cübbul olan. Yuxarıda sandıq var, görürsünüz. Birinci o sandığı götürək. Sonra şey eləyərik. Qaytarıb yerinə, oradan körpünün davam edərik. Əsas sandıqdır. Bənövşəyi nəsə var burada. Ha, bənövşə yox, mavi. İndi o bilmirəm, o daşlar biz avtomatik mi aktivləşir, yoxsa nəsə eləməliyəm. Burada nəsə var ki, bizi bura çıxartdı. Aaa. Qayıtmalıyam bura çətək, hə? Belə şey deyilə bilirik, yadımdan çıxır. Gəl onda qaytaraq daşı yerinə qoyaq. Oradan, burdan mı yuxarı çıxmaq lazımdır, oradan. Görəm, fərqi var onun. Burda xiyar. Hə. Məncə fərqi yoxdur, oradan ya burdan. Uşaq da özü bu tərəfə istəyirsə, elə burayla gedək. Ora hara gedir ki? Ora üst səviyyəyə çıxır. Bizə üst səviyyə nəyə lazım ola bilər ki? Bir üst səviyyə. Və
Sadece bunu necə söyləmək olar? Yox, bu qaydası deyə bizə lazım olduğun kimi. Aha. Aha, ikinci səviyyə. Olmaz axı belə eləmək. Vso. Yaxşı. Aha, indi gəlib buradan baxaq. At görüm bura. Aha, buradan belə körpü yeri var imiş, hə? Tada. Ay, dayan. Həmişə kontrolu sıxıram, bilmirəm niyə. Bir get. Lazım idi sənə qışda maradın. Oturardın da Novastroykanda. Aha, bir dənə sor. Ay, yox, bizimkidir o. Şo, elə bu. Aha, bu mənə yol bağlayır. Nəhayət. Пора возвращаться наверх. Всё, yuxarı qayıtmaq vaxtıdır. Yuxarı aradı ki. Ha, belə yuxarı qayıtma. Ha, nəticədə yenə gəldiyim yerə qayıtmalıyam. Prosta bir dənə burada nəsə var. Sandıq var. Qəşəng. Burası çox böyük bir şey vermədi, amma 800 gümüş də qənimətdir məncə. Gəlin buradan onda yuxarı çıxaq, ikinci mərtəbəyə çıxaq. Sadəcə buradan sırası belə çıxa bilirdiksə, niyə bayaqdan sülənirik? O boyda yolu. Hah, gəldilər, xiyar yığını. Şey, bananina. Minyonlar kimi danışır ya bunlar da. Sənin bananina. Get. Bunu birinci döyək, qırmızıdır, xoşuma gəlmir. Buna niyə mən... Dayan, bunu ax işığın içində salanda ölürlər bunlar. Ha, bax, düz içində girdim axı bunu. Daha doğrusu... Yox oldu la. Şo. Öldülər. Aha, oyun özü bizə deyir ki, upgrade elə öz skilllərini. Upgrade eləyək də. Nədir bu? Bu, bunun oxlarına gücdür. Məncə yaxşı bir şeydir bu. Deyir, oxlar zəiflədir. Bu da mavi oxlarda keyləşdirir. Yaxşı, bu nədir? Bu zərbənin gücünü artırır. Gəlin uşağı gücləndirək. Çünki uşaqlar bizim hər şeyimizdir. Uşaqlar birinci yerdə. Bu nədir? Yox, bu nədir? Bu nədir? Bu bizə lazımdır. Bu hafırlasan bizə lazımdır. Bu çünki zirehlə hə bu lazım. Ay da bunu yaddan çıxardı. Ay da onu açmalıydıq. Nə oldu? Mən ara getməliyəm burdan. Burada ətrafda nəsə var deyir. Bəs hara getməliyəm burdan? Ha, yuxarı qayıtmalıyam. Sadəcə sual, yuxarı burdan necə qalxaq? Buralarda nəsə var, görəsən ora qalxmaq üçün. Yox. Aha, mən o tərəfə getməliyəm, səhv gəlmişəm. Hə, yox. Boş-boşuna gəzmirmişik, düz gəlmişik. Bura gəlməliydim. Əslində, orayla qalxmaq yox, orada tutulub hər yer yollar. Şo, düz gəlmişik deməli, biz burayla gəlməliydik. Burayla da düz gəldik. Yenə minyonlar gəldi, haradas? Erməni dilində danışır, elə bil. Nə qaydı o?
Va görsüz o onlar keyləşdirir. Mavi oxlar. Bizim Atreyin yeni öyrəndiyi şeydir. Qəşək. Uy, nə qəşək elədi. Belə şey də bazarıram. Götür görüm, burada nə var? Aha, menüda baxa görək bu nədir? Uy da nə qəşək şeydir bu. Bizdəki budur. Yox, bizdəki bu deyil, bizdə budur. Köyləşdirir onları. Bu o həmənkidir. Amma bu daha yaxşı deyə bilirsiniz. Bu yenə də ha baxsan o daha çox kömək eləyir, nəinki o birisi şeylər. Aa, bunu mən şey eləməliyəm, yaxşı. Yaxşı, götür görüm. Götür də bunu. Hara aparıram? Canına zara aparıram. Görmüsən hara aparıram. Arada belə özünü ağıllı aparsan, arada elə qoyunluq eləyirsən. Bu nədir belə, nə deyir? Haydi suda. Gəl görüm əvrə. Nə qəşə kitabçan var əsən? Hə, nə idi bu? Haha, lore artdı. Alfheimin işığı. Alfheimin, hə, düzdür. Dəyəm, bu mənə lampışqa lazım olacaq burada. Lazım olana oxşuyur. Ha. Görürsən? Mavi qapı. Qapı olmayan mavi qapı. Sənin cümlənə. Getməliyik, buna aparmalıyıq, lampışqanı ora qoymalıyıq, məlum məsələ. Hər yerdə özündən daşıyasan. Bəlkə. Bəlkə də lazım olsa. Sənə? Sənə? Əslində unuduruq, Atrey sadəcə uşaqdır da prosto, yəni düzdür, başına belə şeylər gəlir. Amma sadəcə uşaqdır. Aha, qəşək, 3 dənə. 3 dənə, heç xoşuma gəlmir bu. Yaxşı, ora, aha, buradakı xarab olub, burada heç nə yoxdur. Burada da davam eləməliyəm necəsən, necə davam eləməliyəm əsas, hə, buradan. O zərbəni mən yuxarıdan vurmalıyəm ki, o birisilər də tutsun. Yoxsa tutmayacaq, heç birini. Aha, bu nədir, bu heç, bu mənim payımdır. Aha, bunlar necə burdan tutmaq. Haa, pisio. Körpünü ora aparmaq lazımdır. Burada təkcə bunu, ah. Yaxşı. Bu birinci idi. Aha, ikinci burdadır. Bəlkə müqəddəs yerə doğru verəmək. O, qəşək, sənə fikrini soruşmaq lazım olsaydı soruşardım. Qəşək, uşağı yerinə oturdu. Gəl anda belə eləyək. Bu bir. Bu iki. Bu da üç. Açdın mı? Ay da, çatdıramadım, hə? Yaxşı. Birinci burada. 2. Çatdıramadım eləm yenə. Çətin söhbətdir burada. Çətin, çətin tutuzdurmaq lazımdır. Aha, son moment çatdıramadım, yaxşı. Gəlin burdan yoxlayaq, ha? Bəlkə elə yaxşı olar. Aaa, burdan... Mən qoyunam, bilsiniz niyə? Qoyun deyiləm, heç sadəcə diqqətimdə deyildi də, yəni diqqət eləmədim bura. Yaxşı, bunu bildim, bəs burdan necə? Burda, belə mi eləyək? Hə, belə.
1 2 3 Bu qədəm Bu qədəm sadə imiş, prosto mən priključeni axtarırdım özümə. Bunlar hamısı müqəddəs qəbirlərdir də. Atray demiş deyir ki, bəlkə eləməyək. Bizim aqsaqqal da dedi ki, sənin fikrini soruşsaydım deyərdin. Səndən fikir soruşan olmadı. Dararay dararay dararay. Kratos burada taqlayf elədi. Prosta oğluna. Bunu qoy bura. Aha, nə aldıq indi? Ay, bunu eləməliyəm axı. Теперь можешь достать до чаши. Ha. İndi deyir kasaya çata bilərsən. Az kasa ala. Nə kasa? Kasa harda var burada? Diyanə, kasa hardadır ki burada? Aha, buradan necə getmək lazımdır ora? Kasa oradadır, ha, yaxşı. Bəs sual, bura necə qalxırsan? Həb, tə burada yer var imiş. Oğraşlar elə qoyub ki, heç görünmür ya buradan. Ya da ki, mən körüm. Get gör kasada nə var amıq. Mən səni gözləyirəm. Nə, elə də? Что это значит? O nə işarədir? Toxum. Запомни форму. Formanı yadında saxla. Ну давай. Давай, да? И муж, и звери, и яблоня. Всё начинается с меня. Ha, kişi, heyvan, bitki, hər şey mənlə başlayır. Toxum. Deyərə sənin toxumunu belə-belə. Bax o çox ağır söyüşdü o. Şaha çıxırıq. Ah! Ağ şeylər, elflər. Xilas elədik də biz bunları hamısını. Qaraları məhv elədik. Uşaq sevindi, ay Allah, uşağın sevinməyinə bax. Aha. Nə ağ elf var idi, hamısı qayıtdı yerinə. Bu nə troslardır? Allah paltar trosları kimi, ona bax. Ah, gəldi yenə bu xiyar. Nə danışsan orada erməni dilində? Amma nə əsəb eləyir. Konkret məni də əsəb eləyir. Babacım, yəqin ki, o xiyarla dalaşmalıyıq növbəti bölümdə. O xiyarla dalaşmağı isə elə kakraz növbəti bölümdə saxlayaq bölümə. Mən Trigintaseptum, Trigintaseptum kanalına baxırdınız. Növbəti videolarda görüşənə dək.